Törətdiyi təxribatlara görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. İTV xəbər verir ki, bu barədə Azərbaycan xarici işlər nazirliyinin Ermənistanın 11 aprel təxribatı ilə bağlı açıqlamasında deyilir. Qeyd olunur ki, Ermənistanın bu kimi təxribatlarının beynəlxalq ictimaiyyət tərəfindən sülh sazişi üzrə danışıqlara ciddi çağırışlar fonunda baş verməsi İrəvanın sülh prosesində maraqlı olmadığını göstərir. Ermənistanın bu kimi hərbi təxribatları eyni zamanda siyasi təhrichçi addımlarla və bəyanatlarla müşayiət olunur. Ermənistanın beynəlxalq hüququn norma və prinsiplərini tapdalayaraq Azərbaycana qarşı apardığı təxribatlar nəinki Azərbaycanın ərazibütövlüyünü və suverenliyini pozur, eyni zamanda regional sülh və təhlükəsizliyi ciddi şəkildə təhdid edir. Ermənistanın bu əməlləri ciddi formada beynəlxalq ictimaiyyət tərəfindən rədd edilməli və qınanılmalıdır deyə Nazirliyin açıqlamasında vurğulanır. Qeyd edilək ki, Müdafiə Nazirliyinin məlumatına görə, aprelin 11-də Ermənistan silahlı qüvvələrinin bölmələri Qorus rayonunun dığ yaşayış məntəqə əsas istiqamətində yerləşən mövqelərdən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəzü mövqelərini atıcı silahlardan intensiv atəşə tutub qarşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi quluçluları şəhid olub və yaralanıb